Vətən sənə canım fəda. Vətən sənə canım fəda. Hər şey vətən üçün. Hər şey vətən üçün. Hər şey Azərbaycandır. Şəhidlər ölməz, vətən bölünməz. Şəhidlər ölməz, vətən bölünməz. Hər şey vətən üçün. Qarabağ Azərbaycandır. Qarabağ Azərbaycandır. Selamun aleyküm. Ya şühedâ şühedâ-i vətən. Bi həqq hürmədül sûretil. Fatihəmə as-salavat. Allahümə sallilə Muhammed və Ali Muhammed. Fələrü məqrum və müəzzəl şəhid Rabbin vətəl. Gəcəm şühedâ şühedâ-i vətən. Və bi həqq hürmədül sûretil. Fatihəmə as-salavat. Allahümə sallilə alə Muhammed və Ali Muhammed. Əziz atalar, əziz şagirdlər, əziz müəllimlər. Bugün hamımızın baş tacımız olan Hudiyev Tural qardaşımızın cənnətdəki ad gününə yerləşmişik. Bugün hər birimizin bildiyimiz kimi artıq bu oğlanların sayəsində, igid qəhrəman oğullarımızın sayəsində Azərbaycanımız bütövləşdi. Azərbaycanımız artıq elə bir gücə malikdirlər ki, prezidentimizin sözü olmasın, heç bir qüvvə bizi Xankəndindən, Xocalıdan, Əsgərəndən, Şuşadan çıxarda bilməz. Onlar bizim əzəli torpağımızdır və bu oğullar da onları bizim üçün əzəli torpaq elədilər. Və bu günlərim bizim bugünkü ad günündə icra nümayəndəmiz burada iştirak edir, Ramil müəllim. O cümlədən şəhid ailələrinin işləri üzrə şöbə müdürünün müavini Emil müəllim burada iştirak edir. Və Quzanlı kənd Hafiz Əsgərov adına tam orta məktəbin 9A sinif şagirdləri. Yəni Hudiyev Tural'ın adını daşıyan sinifin şagirdləri, müəllimləri ilə birlikdə bu günlərin burada iştirak edirlər. Mən həmişə qeyd eləmişəm, bu məktəbin şagirdləri, müəllimləri mütəmadi olaraq şəhidlərimizin ad günündə, mövlud günündə mütəmadi olaraq iştirak edirlər. Lap ondan qeyri vaxtda. Və dünən mən həmin məktəbin təşkilatçısına zəng eləyəndə elə bir telefon əlində idi. Dedi ki, biz də elə sizdən məlumat almaq istəyirdik ki, Hudiyev Tural'ın ad gününə biz nə vaxt gələk, hazırıq biz. Bizim söhbətimiz üst-üstə düşdü. Ona görə də mən böyük təşəkkürümü bildirirəm. Həmin müəllimiyə onu da qeyd eləyim ki, 44 günlük müharibədə bu igid qəhrəman oğullarımız qarşıda bizim düşmənlərlə döyüşən vaxtı, bizim sərhəd zonasında olan ailələrimiz hamısı Quzanlı məktəbində yerləşirdi. Həmin vaxtı İradə müəllimə, yəni bu həmin o sinifin, məktəbin təşkilatçısı İradə müəllimə öz evindən yorğan, döşək, yastıq, qab, qacaq onlara gətirib onlara köməklik eləmişdi. Bizim hər birimizin vətəndaşlıq borcumuz. Hər birimizə, həmişə bir-birimizə dayaq olaq. Necə ki, prezidentin yumruğu, bax bu oğlanlar yumruq əmələ gətirdilər, biz də yumruq kimi həmişə birləşməliyik, bir xalq olaraq bu oğlanların sayəsində. Və bu günlərim burada bizim şagirdlərimiz iştirak edirlər. Gəlin indi isə onların gözəl bir kompozisiya hazırlayıblar. Gəlin ona baxaq. Şəhid Hafiz Kəmaloğlu Əsgərov adına Quzanlı kənd tam orta məktəbi, Hudiyev Tural adına 9A sinif şagirdi Səfərin Nəzri 30 illik vətən həsrətini 44 gün vətən müharibəsi ilə qanı və candan keçərək qəhrəmanlıq səhnaməsi yazan şəhidlərimizdən biri də Hudiyev Tural Rafailoğludur. Hudiyev Tural Rafailoğlu 1998-ci ildə 27 noyabrda Bakı şəhərində anadan olmuşdu. O əslən Ağdamlı idi. O əsasən
2005-2016-cı ildə Xətai rayonunun 38 sayılı tam orta məktəbində bitirmişdi və 2016-cı ildə isə Azərbaycan Texniki Universitetinə qəbul olmuşdu. 2018-ci ildə isə təhsilini yarımçı qoyaraq hərbi xidmətə yollanmışdı. Azərbaycan ordusunun əsgəri olan Şəhid Xudiyev Tural 2020-ci il sentyabr ayının 27-sində Azərbaycan Respublikasının Ermənistan işğalı altında olan rayonlarının işğaldan azad olunması uğrunda döyüşlərə qatılmışdır. Bəlkə o, öz şücayəti ilə seçilirdi. Əsgərlərin öz igidliyi, əsgərlərin təxliyəsi zamanı yardımcı olmuşdur, qəhrəmanlıqla döyüşmüşdür. Cəbrayıl, Füzuli, Suqovşan və Daşaltının işğaldan azad olunmasında fəal iştirak etmişdir. 8 noyabr 2020-ci ildə isə Şuşa şəhərinin işğaldan azad olunması zamanı qəhrəmanlıqla şəhid olmuşdur. Vəfatından sonra 15-12-ci ay 2020-ci ildə Azərbaycan Respublikasının prezidenti cənab İlham Əliyev tərəfindən ona vətən uğrunda medal verilmişdir. Bilirik ki, şəhid ölmür. Ölməmsən, yaşayırsan. Sən əbədi ata, övlad, yoldaş adı daşıyırsan. Daşıyırsan bu vətənin hər daşını, torpağını. Daşıyırsan qələbənin zəfər adlı bayrağını. Döyüş başlayarkən vətən çağırdı. Hava qara bulutlu, yağış yağırdı. Ailənlə vidalaşıb getməyə ağırdı. Getdi vətən uğrunda igid şəhidlər. Geri çönüb baxanda atamı gördüm. Arxamca su atan anamı gördüm. Yatarkən yuxuda balamı gördüm. Görmədi balasın igid şəhidlər. Torpaq həsrətindən çoxu qocaldı. Düşməni məhv edib Qarabağı aldı. Şəhidlik zirvəsinə onlar ucaldı. Ucaldı zirvəyə igid şəhidlər. Yeni tarix yaratdın, yeni tarix yazdın sən. Düşmənin məzarını əllərinlə qazdın sən. Vətən qurtulsun deyə son savaşı verdin sən. Sən Şuşa qalasında artıq çaldın zəfəri. Azərbaycan əsgəri, keçdiyin zəfər yolu şanlı soyundan gəlir. Yurdu azad etdikcə qalib səsin yüksəlir. Bayrağım əllərində, zirvələrdə dirçəlir. Sən baharda yurdumun ilk bahar müjdələri. Azərbaycan əsgəri, sən tarix səhnəsində hər vaxt qalib olmuşsan. Neçə zəfərlər çalıb qüdrətlə ucalmışsan. Torpağına göz dikən yağdan bac almışsan. Yenə sənin olacaq qələbə çələngləri. Azərbaycan əsgəri, cənubdan gələn yolun xudafərin dualı. Qaytar dağ vüqarına qıy vuran qartalımı, bir qarış da vermə sən yağıya torpağımı, vətən sənə əmanət, xalqımın cəngavəri, Azərbaycan əsgəri. Bəli, bir qarış da torpağı verməyib, Azərbaycanı bütövləşdirdi, bax bu oğullar. Mən həmin məktəbin direktoru Anar müəllimə də böyük təşəkkürümü bildirirəm. Bu günlərim bizim uşaqlarımızın əlində 1-ci Qarabağ müharibəsinin igid qəhrəman oğullarının da şəkilləri bunların əllərindədir. Bu Quzanlı kəndi çox böyük bir Ağdamın bir balaca kəndi olub, amma bu kənddən neçə-neçə şəhid igid qəhrəman oğullarımız çıxıbdır. Və biz də həmişə bax belə igid qəhrəman oğullarımızı həmişə yada salmalıyıq, onları həmişə qeyd eləməliyik. Və bugün mən anamıza, yəni şəhid analarımıza bir dənə də sürprizim var ki, bugün iki qardaş qabağa gəlir. Bunlar hərbi xidmətə gedir, iki ekiz qardaşlardır. Bunlar gəlib ki, sizdən xeyir dua alalar və ondan sonra gedib məclislərində iştirak edirlər. Allah Allah. Buyurun, şəhid analarıdır. Yolunuz açıq eləsin, balası salamat. Allah qorusun. Allah qorusun. Allah qorusun. Allah versin. Bizim nazirimiz, tacirimiz var. Bax, görürsünüz. Salamat gedir. Allah üzümüzə qələsin. Bir ölüb, min dirilənik biz. Bəli, bəli. Allah salamat.
İnşallah qayıdandan sonra sağ salamat inşallah. Yolunuzu Allah açıq eləsin. Sağ salamat valideynlərinizin üstünə gələsiniz. İnşallah. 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 Salamatçılıqla gəlib buranı ziyarət edəcəklər və Allah atanıza, ananıza can sağlığı versin. Amin. Siz də həmişə bax bu igid qəhrəman oğullarımız sizə əmanət qoyduq o torpaqlarımızı çalışın. Siz də öz canınız, qanınız bahasını onu qoruyun. Sizə böyük təşəkkürümü bildirirəm. Mən də buradan sizə yaxşı yol arzulayıram. Yaxşı xidmətlər arzulayıram. Və Ali Baş Komandanın yumruğu ətrafında siz də sıx birləşməyi arzulayıram. İnşallah. Və sizin hər birinizə böyük təşəkkürümü bildirirəm. Muhammedin və Ali Muhammed. Əuzü billahi minəşşeytanirracim. Bismillahirrahmanirrahim. La أقسم بهذا البلد وأنت هل بهذا البلد ووالد وما ولد لقد خلقنا الإنسان في كبد الذين آمنوا وتواصوا بالصبر وتواصوا بالمرحمة آسفٌ وسلامٌ على المرسلين والحمد لله رب العالمين إلهي أنا عبد الإمام حبه فرد علينا لا والب لديه سنن ثم حسينا سادات آل رسول هو مبعوث علينا جبل فم جسد من حسن داشر داينا وصلى الله على اشرف الانبياء والمرسلين والحمد لله رب العالمين امين امين يا رب العالمين امين اللهم بلل واوصي الصواب ما قد قرانه من كتابك المجيد أمن الله لم يبل مسلم الشهداء والصديق من جمع بعض الأخصال مساني من سبب شراتهم إلى روح المغفور المال ما أزل شهد ترال بن رفاية وجمع شهداء شهداء وطن وبهك قرمد سورة الفاتحة مع السلوات اللهم صل على محمد وآل محمد.